Allah sənə təvəkkül. Mənzələ palandı uzan. Hacı xanım, Allah qonağıya. Xanım, xətti vahiddə şumarəzi veriblər. Bala, qızın şumarəsini hər yerdə verərlər da. Hələ acığına da gəlir. 4 bacıdılar. Hacı xanım, neçəsini vermisən? Heç birin. Biraz elə çoxluqsuz ba. Biz bir dənə axtarıq. 4 bacıdılar. Bilməmişdim, hansını ərə verəndə söz danışmasına, ərdinə, cəşinə, toyuna, təvəllüdünə gərək libas alasan, kado verəsən. Bunların hamısının xərci var. Yazıq baba. Müzahim oldum ha. Xanım, qızın qəddi nə qədədir? Metr yarım, bizim olan 190'dır. Heyf, hər şəraitimiz cür gələn idi. Kaş qız bir çərə çox olaydı. Dihtəban giyən, Hacı xanım, hər yerə dihtəban giymək olmaz ki. Dihtəban giyən, o da bir xəş. Deyirəm Hacı xanım, bəşliyin ha, qızın babası nə qarədir? Dövlət mənzil hardadır? Qız şağildir, ya xanedardır? İş yerində kişi də var. Xanım, qız nə həddə köhdür? Bala, bu iş özün dəbərdənməz qalsın, nə ev işi görə. Deyirəm Hacı xanım, rəsmidir, ya qərardadıdır? Yo, biz rəsm axtarıq, bəşliyin. Əvvəldə oğlan da gəlsin. Axı Hacı xanım, icazə verin məndən bacıları gəlsin. Əgər səlah oldu, oğlan da gələr də. Valla, şu mağara qutuldu. Olmasa doğum geyim yine baza axtar.